Dəm qazı can almağa davam edir. Biz dəfələrlə, mən bayaq da vurğuladım, bu cür təhlükəsizlik tədbirlərini açıqlasaq da, elan eləsək də, yenə də nələrsə çatışmır sanki. Çatışmayan nədir sizcə? Nəyə görə bu qədər çox, xüsusən də qış aylarında bu cür hadisələrin biz şahid oluruq? Karbon monoksid adlanan dəm qazı natamam yanma nəticəsində meydana gəlir və bu qaz kifayət qədər ciddi zərərliliyə malik olduğuna görə insan orqanizmi ilə təmas etdikdə dərhal ciddi fəsadlar yarada bilir. Natamam yanma nəticəsində meydana gəldiyinə görə, demək, yanma prosesində hər hansısa bir ardıcıllıq pozulmamalıdır. Məsələn, istismar olunan sobalar mütləq nəzarət altında saxlanmalıdır. Sobaların tüstü bacaları ildə 2 dəfə təmizlənməlidir. Əgər yanma prosesi zamanı tüstü normal axınla, belə deyim, dövr edə bilmirsə, burada artıq dəm qazının yaranma riski yüksəkdir. Bu dəm qazı təhlükəsindən insanlar mütləq xəbərdar olmalıdırlar. Çünki bəzən bu dəm qazına səssiz ölüm deyirlər. Çünki dəm qazının nə rəngi, qoxusu, xüsusi spesifik bir xüsusiyyəti yoxdur. Bunu hiss eləmək, anlamaq mümkün deyil. Yalnız və yalnız müasir dövrün tələblərinə uyğun olaraq xüsusi qaz detektorlarının quraşdırılması nəticəsində bu dəm qazı təhlükəsindən vaxtında xəbərdar olub, təhlükədən sovuşmaq olar. Bu detektorların quraşdırılması mövcud qaydaların tələblərinə görə vətəndaşların öz üzərinə düşür. Belə ki, qaydaların tələblərinə görə yeni tikili binalarda artıq binaların istismara verilməsi zamanı bu qaz detektorlarının mövcudluğu yoxlanılır. Əgər qaz detektorları mövcud deyilsə, binanın istismara verilməsinə icazə verilmir. Lakin köhnə tipli binalarda bu qaz detektorlarının quraşdırılması könüllülük prinsipi əsasında həyata keçirilir. Ona görə də bir çox mənzillərdə bu qaz detektorları mövcud deyil. Xüsusilə bu qaz detektorları qaz istismar olunan deməli, otaqlarda, obyektlərdə quraşdırılmalıdır ki, hər hansısa bir dəm qazı sızması mövcud olduqda dərhal qaz detektoru işə düşsün. Bu qaz detektorları müxtəlif satış məntəqələrində mövcuddur. İnsanlar bunu əldə edib özləri quraşdıra bilərlər. Çox sadə quraşdırma mexanizmindən malikdir bu qaz detektorları. Bundan əlavə onu da qeyd edim ki, Azərqaz tərəfindən Azərqazın rəsmi saytında qaz xətlərinin, qaz avadanlıqlarına texniki baxış keçirilməsi ilə əlaqəli müxtəlif lisenziyalı təşkilatlar mövcuddur. Bu təşkilatlara müraciət edərək nəinki qaz detektorları, eyni ilə təbii qaz sızması nəticəsində sayğaca bağlanmış təbii qaz detektorlarının da quraşdırılmasını həyata keçirtmək mümkündür.